Dəyərli dostlar, heç dənizin, dəniz sularının, yaşıllığın, meşələrin rəng tonlarına fikir vermisinizmi? Görün yaradan onları necə gözəl yaradıb, necə gözəl rəng tonları seçib. Necə ki Qurani-Kərimdə o buyurur, o yaratdığı hər şeyi gözəl yaratdı. Bəli, bu gün də sizə 3 dəniz notlu ətirdən, 2 isə dəniz fəlsəfəli ətirdən qısa məlumat verəcəm. Birincisi məğlub edilməz mənasını verən Invictus ətridir. Bu ətirdə ən çox özünü qabarıq göstərən elə dəniz notlarıdır. İkincisi mavi cazibə mənasını verən Blue Seduction ətridir. Üçüncüsü idman ruhlu cazibədar bəy mənasını verən Allure Home Sport ətridir. Dəniz fəlsəfəli iki ətri isə biri Polo Blue ətridir, hansı ki bu da mavi səmadan danışır, dəniz küləyindən danışır, təbiətə yaxınlıqdan danışır. Həmçinin Eros Enerji ətridir. Bu da dəniz mənzərəsindən danışır. Təravətli sitrusları bəyənən insanlar üçün çox gözəl bir ətirdir. İzlədiyiniz üçün təşəkkür edirəm.